Ama bu ne mesele de ha? Nedir bu? Bilmirəm Tural, bilmirəm, bilmirəm. Başımı itirmişəm. Dəqiq heç nə deyə bilmirəm sənə. Mama, əgər o xəyanət eləyibsə mənim bacıma, mən ondan görüşəcəm. Sən sakit ol, sən qarışma. Sən onların ailə işinə qarışma, ər-arvat özləri bilərlər. Nəfər yəni qarışma mama? Mənim bacım deyil. Mənim bacıma xəyanət eləyir o ancaq. Ay Tural, bilmirəm, hələ ortada nə söhbət var bilmirəm. Mən də dəqiq, nə bilim, mənə belə çatdırdılar. Ne dəqiq nə var, nə yox bilinmir. Torba cənə ana-bala rivat edirsiniz. Kimin torbasını içirsiniz? Ha? Nə var Aydın, nə istəyirsən? Az, söz deyəcəm. Nə söz? Bizim uşaq yoxdur, durun aşka. Az, bu yana qəribə-qəribə şeylər istəyirik. İndi suşi istəyir. Mən deyirəm, az, dərdən bavan suşi görür. Mənə nə desə yaxşıdır. Bavan yiyim, yiyib mən yiyəcəm. Yəni, başa düşdüm də, ama mani-mani versən, mən də gedib suşi alıram, belə-belə çoxalırım, hamımız yiyərik. Belə mən darjam. Aydın, mən pul kəsmirəm, burada. Mən pulum zadım yoxdur. Rüza, bildin da pul kəsmirsən, mənim səndə elə bir 30 minim var, axı o pulu istəyirəm. Dayı, bu dəqiqə o vəziyyətdə deyilik də, yaxşı. Geç sonra danışarsın bu. Nə uzadı uzadı geçsin, bunu sakız kimi. Sən gələ dədənə mənim pulumu göndərsin. Sən də 5-10 manat pul vermirsən, da hər gün istəyirsən, utanmaq yoxdur sənə, dayı. Dədə, sən zəng gəlib nə deyəcək, hə? Nə deyəcək, nə deyəcəksən? Mən xox gəlirsən sən. Allahım olsun dədənə zəng eləyərəm, tez elə. Özün zəng elə, tez elə mənim pulumu göndərsin. Yoxdur pul, yoxdur deyirəm. Sonra? Nə tər yoxdur, hə? Tural, eləmə özüm zəng eləyim. Sən gəlib nə deyəcəksən, hə? Zəng eləyib deyəcəm. Şamili Tural öldürür. Şamili Tural öldürüb. Aydın. Aydın sən yuxu görürsən? Hə yuxu görürsən, hə? Nə danışırsan sən? Ay istəyən görmür, nə yuxu? Nə yuxu görmək? Dedi ki, Şamili Tural öldürür. Az, qoca qarta, zarafat edin. Yəni, sən də zarafat bilmirsən, elə bil. Deyən görüm sən də, zarafat. Zarafatın yeridir. Elə belə görməmişəm, ya Şamili yuxuda, ay bax. Deməli, düz imiş. Heç bir usiyyətdə də olmayıb Şamili. Ay bala, sən öldürmüşsən Şamili. Yox, ayana, ana söz duşağa deyirsən, onun Şamillə nə işi ola bilər? Şamil yoxdur burada, çıxıb gedib. O nə, görsün Şamil haradaydı, sən Tural getmə, Tural! Gördün, ara getdi sənin oğlun, hə? Mən bilirdim. Mən bilirdim sənin oğlun, yaxşı iş görmüyüm. Qaldı ya, Alimi. Zəng edin, ha? Yaxşı, harada olsa gələr indi. Ayma deyirəm, bəlkə Davuda zəng edeyim. Ay, zəng edeyim, nə deyim? Yaxşı, getdi. Qoş, sakitləşsin. Aha, dərman aparmışdı özü ilə, ha? Mənim də yadımdan çıxdı soruşum onunla. Bilmirəm ki. Dərmanı yoxdursa işinə və salam. Kimsə vurub öldürəcək. Sorun da dincələrsən, gəlin. Qalar türmələyən yolunda. Yerə soğum mən ona. Baş xarabdır, adam döyür ki o. Adam döyür. Arvad, kişini ya vəzir eləyər, ya da rəzil. Bu rəzil eləyəcək. Bu rəzil eləyəcək. Elə bir beş açılandı, ağaz. Kişini görəndə üstünə şığıyır. Elə arvadı kişi saxlayar. Az əlbəttə saxlamaz, az əlbəttə. Kişini istəyir gəlib gülər özü görsün, xoş rəftar görsün. Yoxsa bunun kimi itifət. Arzu qurban olum, elə danışma da, bax fərz elə ki, alimdən sənə gəlib elə səhv soraq çıxıb. Neyini yersən sən? Az, iraq olsun. Mənə başıma niyə gəlməlidir belə şeylər? Elə gəlsin də sənə başına da. Yerə soxun mən də səni. Nə var saxlayırsan onun tərəfini, hə? Nədir əziz olum sənə üçün? Alaya bax, qırırdınız bir-birimizi. Nədir idi cici-bacı olmuşsunuz? Nə var, nə var sənə ki dərbi düzəlcək, ona görə? A, də danışırsaz. Davud o əməli eləyər. Birdən ki, qızdan görmüş sonu. Ayma, sözdür də, arzuya dedim də, nə olub, nə düşmüşsə mənim üstümə? Hələ biri yanına yaxşı oldu getdi. Hələ gəlməsə yaxşıdır. Niyə? Deyərik ki, qızı itələdün, yıxdın, döydün,
Kızın şahı çıkdı. Böyle fırsatdı. Nasıl tam? Yaxşı oldu. Yaxşı oldu elə. Kes, danışma. Ne istirsen sen benim canımla, ne? Gelip kesilmiş sana benim canımla. Ne istirsen ben sana değinemiş ha. Sen nece insansan, sen nece kardeşsan. Kişinin yanında baş kesenler her yerde ben heder dersen besti aydın, besti. Ece benim balamdan besti. Ama besti ne istirsin de benden ne istirsin? Yemeğimizi veririm, paltarımızı yürürüm, ayağımızın altını temizleyelim, cimime pul koyarım, sen benden ne istirsin? Ciğerimi yandırdın Aydın, ciğerimi yandırdın beni. Sen nece kardeşsin? Dayı sen de çok sağ ol da. Tural, sen yere çıkmıyordun da. Bilmiyorum, Ruzar. Allah'ın da olsun, bilebildim bizden başka işim yoktu. Ben ne bileyim, bu koca kaftar gel bizim yanımıza da. Bileydin, aydın bileydin, bu evde 50 adam yaşıyor. Her kapıdan biri çıkıyor. Şimdi gidecek hamıya diyecek o. Baba. Az. Bu koca değil, hiç kim onunla anlayacağım. Korkma. Ben sizden darladım gibi danışma. Dayı git de ne olur. Git. Ben bütün gece yatmayayım. Oturum arvadın başının üstündeki sevinliğe bir şeyime işler demezsin bu. Mama, istiyorsan onu. Sevinle ne yaparım öyle sana? Lazım değil Turan. Sana sipillerini çekirem ben. Ölürüm hemen, ölürüm. Sənə naməli çay gətirdim, yanında da, da liman. Gəl otur, iç, soyutma çayımı. Vaqif, deyirəm, Cabir yeni qızla gəzməyə gedib. Görürsən, orada vəziyyət necədir? Ürəyim elə hordadıb ayaqdan fikirləşirəm. Vaqif, abi, Vaqif sən nənəmi? Vaqif! Hə? Nə var, nə olur? Aa, məndən soruşursan, no. Mən səndən soruşuram. Niyə beləsən, hə? Belə çox fikirli görsənirsən. Nəyin fikrini eləyirsən? Nəyin fikrini eləyəcəm, bilmirsən? Laləni. Nəsə, ürəyim rahat deyil də. Yaxşı da, ay Vaqif. Oldu, keçdi. Sən Allah incitmə uşaqları. Mən incidir, hə? Bacın oğlunun elədikləri nə tez yadımdan çıxdı? Yadımdan çıxmadı ki. İndi deyirəm, nə olar, cavandılar da. Bir də ki, bəlkəm heç özü üçün götürməyib o pulu. Bəlkəm bir yaxın dostu çıxılmaz vəziyyətə düşüb, bu da məcbur olub da eləsin. Bəlkə heç onda heç bir günah zadı yoxdur. Cavanlıqda kim səhv eləmir? İlə hamı səhv eləyirik. Ayra, bu səhv deyil. Bu əmanətə xəyanətdir. Mən belə səhv eləmərəm. Estağfurullah, mən səni demədim ki. Sən başqa.
Ama kardeşim vardı ya, yadından çıxıb. Noyin getirdi bizim başımıza. Xəcalət deyildi cemaatın qabağında. Kardeşimin elə deyilərini mənim başıma vursun. Estağfurullah. Herkesin özünə cavab deydi. Kardeşim bir qələt deyiləmişdi, mən də onu kardeşlikdən sildim. İndi bunu niyə mənim yadıma salırsın? Yürüm, mən sənin yadını salmıram. Mən kiməm ki? Həddindədir ki sən başa nəsin vurum. Elə də deyirəm ki, yəni cavandılar, cavanlıqda adam çox səhv eləyə bilər, çox qələt eləyə bilər. Biz böyüklər nəyə gərək? Oturtmalıyıq qabağımızda. Öyrətməliyik, yol göstərməliyik. Tahirə, dəfələrlə onu başa salmışam, yol da göstərmişəm. İndi ona axırıncı şansı vermişəm. Özünü doğrultdu, doğrultdu. Doğrultmadı. Onda məndən yox, özündən küsür. Yaxşı, başa düşdüm. Soymadı çay. Nə mama, nə danışırsan, sən? Davud vurub öldürər, he qızı? Ay mama, hamımızı öldürər, he? Bir dənə qız yox, hamımızı. Öldürməz. Mən ona başı sağlayacağım. Az nə danışırsan sən? Az Davud oğlum deyə gəzir, he? Az bir deyir, bir ağzından düşür. Dəli olar, he Davud? Dəli olmaq bir qırağı, demeyəcək, döydüm ona görə uşaq öldü. Deyəcək ki, Gülşən əsəbləşdirdi məni. Az bestüründə, bestürmənin başıma ağıl qoyursunuz, siz. Mən bilmirəm, neynirəm, hə? Danışacağım özünü. Biləm ki, danışacağım özünü. Əbiyyə. Öyle de ki, düz deyirsən sən. Bir dəfəlik deyir, daha canımızı qutarsın da bizim də. Nəyi qoyub nəyi axtarırsan, nədən canımız qutaracaq, dedim nə sənə nə olacaq, vurub qızı öldürəcək. Yenidən nəzirin qalacaq ortalıqda. Mən də indi düzəlmişəm işə. Deyəcək işləmə, otur evdə nəzirinə bax. Mən nəzirinə zada baxan deyiləm, ha. Öz bax da, kim baxacaq bəs? Sən, bütün gün evdəsən, dostum. Yəni sən də evdəsən, narahat olma. Çox xod gedmə girən, yavaş yavaş. Yavaş yavaş. Sakit olun da, heç kəs heç yerə getmir. Gülşən qalır burada, getməyəcək. Ay mama, boşayacaq da onu da. Düşənə deyirsən, uşağı var idi, boşamırdı. İndi daha uşağı da yoxdur, deyəcək ki, boşayıram, bəs salam da. Sakit ol, həll eləyəcəm. Bir dənə bu gecənin evə gəlməsin, bir dənə bu gecənin evə gəlməsin. Mən həll eləyəcəm məsələn, deyəm. Deyirəm, nə yaxşıdır da, vallı. Adam belə qaynınası olsun. Ağaz, sən o Gülşən üçün elədiyin 10%-ni, 10%-ni mənimlə alim üçün eləsəydin. İndi bizim evimiz var idi, oturmuşduq özümüz üçün. Əri, bəlkə alim üçün ev alım mən? Az, kes sesi, danışma, sən ümumiyyətlə danışma. Az, nüç danışmayayım, nə olar ki alanda? Mesmi xanımın qızınlığa batmışdı da, satsaydın, qəşəyə öy almışdı da bizə, nə olar? Hansı Mesmi xanımın ağa? Az, qap qonşu da. Diyəri, neç dəxli var? Qan qara vaxtında. Bir niyabət. Gel. Durumsa. Sabah xeyir. Sabah xeyir, ola sabah xeyir. Dinən, geç gəldin. Da gəl, sən narahat eləmək istəmədim. Necə oldu? Yaxşı keçdi, hə? Qızı rəylə yatdı. Hə, biraz keç çıxdı oradan ona. Qızdı da, yaxşı qızdı Nərmin, maraqlı qızdı. Fikirləşirəm, yəqin ki, yaxşı olar. İnşallah, inşallah. Elə səndən soruşmaq istəyirdim. İndi nə vaxt qızad eləyək? Anaçıq elə mən də istəyirdim sənə bu barədə söz deyim. Mən belə təmtaraq falan istəmirəm, elə öz aramızda yüngül nikah olsun və salam. Elə bir nikah? Ona başqa nə olmalıdır ki? Aygülün elə təzə çıxıb. Adama nə deyərlər? Həm də bilirsən ki, mən bunu uşağa görə edirəm. Başqa məqsədim yoxdur mənim.
Bilirəm, bilirəm. Deyirsən tək nikah olsun, olsun da. Tək siz xoşbəxt olasınız. Mən başqa heç nə istəmirəm. Təki bir-birinizi istəyəsiz, mehri bananasız. Amma bilirsən Cabir. Elə də fikirləşmək lazım deyil. Sən də cavansan oğlum. Sən də xoşbəxt olmağa haqqın var. Qız da cavandı. İndi ailə qurur. Sən al onun yanında demək ilə ki, ay mənim. Ay gül ölüb, mən də ay. Heç kimi sevmərəm. Bircə uşağa görə evlənmişəm. Qız pis olar, yaxşı demək ilə ona. Yaxşı demərəm, amma əsas uşaq üçün yaxşı olsun. Mən onu istəyirəm, başa düşürsən. Başa düşürəm, sən başa düşürəm. Hər şey yaxşı olacaq, qurbanım. Sən fikir eləmə. Hər şey yaxşı olacaq, həyat davam eləyir. Gedəm də. Səhər yeməyini hazırlamışam sənin üçün. Əvvəlcə çörəyi, sonra gedərsən. Yaxşı, çürəm, çürəm. Yaxşı. Oldu. Görəsən bu Gülşən neyinir ay Allah. Yox. Zəngin əmrəm. Zəng edirəm, qorxuram. Uşağına isə eləyərlər. Problemlidir hamısı bunların. Əri də ki yanında olar. Rədd olsun amma. Uşağım qalıb. Axmaq adamların əlində. Ana! Sabahın xeyir. Sabahın xeyir qızım. Nə olub? Nəsə bir tərsən? Yox, yaxşıyam. Sən nə inədin? Dəqiq. Yaxşıyam deyirəm. Çünki mən axşam gələndə də gördüm, otaqda yeriyirdin, ayaq səsləri və işitdim. Dəqiq heç nə olmayıb da, hə? Nərmin, biraz böyrəyim ağrıyırdı, yata bilməmişəm. Sənin günün necə keçdi, onunla danış. Mənim günüm çox yaxşı keçdi. Yəni, Cabirlə bir-birimizi çox yaxşı başa düşürük, çox mədəni oğlandı. Gərək də. Mən sənə deyirdim. Deyirdim, çox yaxşı oğlandı. İnanmırdın. Allah axıra qədər sizi mehriban eləsin. Çox sağ ol. Ana, biz Cabirlə belə qərara gəldik ki, bu işi uzatmayaq. Nikahımızı ən tez vaxtda eləyək. Cabir bugün gedib danışmalıydı. Niyə belə tez? Nə bilim, yaşımız da gedir. Uzatmağın nə mənası var? Onsuz da axır əbər olacaq da. Necə istəyirsiniz, Nərmin? Ana, sən dəqiq yaxşısan. Çünki normalda bu xəbərə sən çox sevinməliydin. Sevinirəm, ay Nərmin. Niyə sevinməyim ki? Deyirəm də, yatmamışam gecəni. Ona görə biraz narahatam. İstəyirsən həkimə gedək? Yox, biraz dincələrəm, keçib gedər. Yaxşı, nə deyirəm ki? Onda mən çıxım yuxarı, telefonum yuxarıda da Cabir zəng eləməli. Nəsə olsa dinəm mənə. Yaxşı. Yaxşı. Nə deyə, ürəyim sıxıldı lab. Nəyə gözləyirik biz? Çıxaq gedək də. Az deyəndə bir səbir elə. Qoy səhərin gözü açılsın. Nə alacaqsan sən? Ay, nə bilə, mənə salaram da. Onsu da salmaq üçün getmirəm ki, bəhanədir. Nə yaxşıdır, eyvallah. Bəhanədən də adam pul xərcləyir. Bir mənə bax. Baxdım. Dırnaqlarımı da özüm düzəldirəm. Salona da getməliyəm. Dilənçi günündəyəm, elab. Dərsən sən. Gedib elətdirərik, ölmüşəm. Narahat olma, mən verirəm. Tək o deyil. Heç nə yoxdur giyinməyə. Təmiz pulsuzam. İndi siz orada gedib paltar alacaqsınız, mən sizə baxacaq. Bəlkə mən gedməyəm. Aylə, ama niyə baxırsan ki? İkimizə də alaram da, narahat olma. Sənə də mən yük olmaq istəmirəm. Elə şey demək, inciyərəm. Bir də ki, yük deyirsən, doğda nə? Baxın görüm, nə qədər pulu var. Thank you.
mənim hiç pulum kalmayayım ki. Necə yani, kartında da yoxdur? Mənim kartım var. Bu kadar varın dövlətin içində, qoşa-qoşa restoranlar, bu kadar bu evə pul girir. Ama sənə bir dənə kartlaşdıran yoxdur. Deyirəm, ben marağında hiç olmamışam axı, nə bilir? İndi sən hər dəfə nəsə lazım olanda gedib onlardan istəyəcəksən. Özü bir dənə kartlaşdır, özü öz adı var. Əslində düz deyirsən, amma talənin ürəyi partlayar. Onsuz da o qədər deyinir, ay salona gedirsən, ay nə bilim saçını düzəltdirirsən, başını düzəltdirirsən. Sən Allah, uzaq dursun məndən bəsdir. Sən ona niyə qulaq asırsan ki? Kartlaşdır özü bəl. İndi nağd pul xərcləyən var. Kartdan istədiyin qədər pul xərcləyərsən. Sənə də olub ev arvadı eləyiblər, ey. Biraz özü bəl gəl. Düz deyirsən. Mən nə bədbəxt qadınam. Niyə bunların hamısı mənim başıma gəlir? Niyə də? Vay anlasın. Vay. Yatmamısan sən? Bax mənə görüm. Nə gündəsən sən? Neynəməliydim? Sizin kimi başımı rahat qoyub yatmalıydım. Ardan bilirsən ki, biz rahatıq. Hə? Ardan bilirsən ki, biz nələr çəkirik. Səhərə qədər yerimdə fırlana-fırlana qalmış. Elə bilirsən ki, evdəyik. Yenə evə gəlmədim. Bilirəm də, Davud da mən istəmir. Özün elədin də, qulağa sardın ərvin sözünə. 50 kərəm sənə demişəm ki, dilivi qısa elə. Kişi bir deyəndə, 5 qaytarma. Hövsələn olsun. Eləmirsən ki, saymırsan məni. Bax, cəzanı çək. Amma hər istədiyini eləyə bilər, hə? Estağfurullah, o kişi xeylağdır. Axşamki sənə dərs olmayıb, ha, deyəsən. Olmadı. Olmadı, siz mənə başa düşmürsünüz. Daha o da bəlkə kimi deyil, o məni daha istəmir. Olmadı, çünki özün sən günahkar, sən elədin. Neynədim mən? Neynədim də, mən yalanı deyirsin, sən yalan danışdım. Çünki deməsəydim, Davud məni boşayacaqdı. Boşamayacaqdı, çünki o səni çox istəyir. O səni çox istəyir, amma sən onun kəmini tuta bilmirsən. Damarını tutmaq lazımdır kişi, nə damarını? Onu bacarmadın sən. Nə deyir eləyirəm bə? Deyir getmə, getmirəm. Eləmə, eləmirəm. Neynəməliyəm mən daha, mənim gücüm qalmayıb. Davud elə bəhanə lazımmış. Gecə yenə gəlmədi. Niyə gəlmədi? Harada qaldı o? Yaxşı elədi gəlmədi. Sən xeyirvədi. Mənim? Bəli, sən xeyirvə. Sonra deyirsən ki, Davud belə, Davud elə. Sən bəyəm ərvə yalan demirsən, hə? Görüş, mən sənə bir söz deyirəm. Elə yaxşı oldu, evə gəlmədi. Uşaq məsələsində belə həll eləyərək geçsin. Necə ki? Deyərik ki, davadan sonra ağrın tutdu. Biz də həkim çağırdıq. Apardıq səni. Uşaq da tələf oldu. Belə. Çaysızım sənə üçün. İndi sizə... Sən otur. Yaxşı xəbərlər var, qoy deyim sənə. Cabirlə danışdım. Qızı yaman ürəyinə yatıb. Yaha hazırlaşırlar. Tezdə hü? Hara tələsirlər ki? Əcəb söz deyirsən, nə tezdir ki? Cabirin qızdan xoşu gəlir, qızın da Cabirdən xoşu gəlir. Allah başacaq eləsin. Amin, mən bir söz demirəm, amma yaxşı, bax, sən getdin Gülzərlə danışdın. Bəs biz cəmaatın qapısına elçiliyə getməyik. Göy bilmirsən də, qızın nə atası var, nə anası, gedib kimdən istəyək, qızın özündən istəyək.
Qoybular nikah gününü təyin eləsinlər inşallah. Nə lazımdır eləyər, necə lazımdır qaydasıyla, qanunuyla. Adətləri də dəyişdirmişsiniz. Əgər onlar razıdırsa, mən nə deyim? Allah xeyir versin. Amin, amin. Dayı, bizə nə lazımdır ay Vaqif? Tək uşaqlar xoşbəxt olsunlar. Amin. Gecə gündüz ancaq bunu fikirləşirəm. Sabahınız xeyir. Sabahın xeyir. Nuş olsun. Sağ ol. Vaqif əmi, sizə bir söz demək istəyirəm. Buyur, de. Biz Lalə ilə mağazaya çıxacağıq. Bir iki dənə paltar alacağım da mən. Hər dəfə də sizdən pul istəməyə utanıram. Olar ki, mənim adıma bir kart açasız. Mən elə ondan istifadə edeyim. Sən kartı nə inirsən, ay qız? Bir də niyə mənim xəbərim yoxdur? Hara gedəcəksiniz Lalə ilə? Mən hiss eləyirəm ki, son vaxtlar Lalənin əhvalı yaxşı deyil, darıxır. Ona görə də dedim bir çıxaq, fikri dağılsın. Kart açaram, problem yoxdur, narahat olma. Doğrudan çox sağ olun. Bugün gedirsiniz. Onda gəl belə eləyək. Həlali mən sənə pulu belə verəyim. Yaxşı. Sonra da kartı düzəldirəm. Oldu, çox sağ olun. Böyük işin yoxdur da, bir icazə almaq olsun, ya nə? Yaxşı da deyim mən. Gələ, bu pulu da Lalə'yə verərsən. Sən alıb bulan, arzularına bax da. Kart, ay nə bilim nə. Göy ki, dədəsinin evində bu elə kartla alış-veriş eləyib. Yaxşı da deyim mən, geç çayı getir ya. Ay, doğrudan ah, yadımdan çıxmışdır. Başa düşmədim, mən dedi, siz deyirsiniz ki, biz Davud'u deyək ki, sənə görə başqa çarəmiz var. Yox, olmaz, olmaz. Necə yəni olmaz, az? Sənin başın xarab olma, deyilsən. Olmaz, olmaz. Davud bilsə, mənə bu evdən qovacaq. Olmaz. Mən özüm əli eləyəcəm, danışacağım Davudla. Elə biləcəyik ki, günahın özündədir. Davud əsəbləşəcək, hislənəcək. Əsəbləşməyəcək. Niyə əsəbləşir ki? Sən bu yalanla nə qədər yaşayacaqsan, hə? Başa sal mənə. Fürsətdir də, düşüb əlimizə. Görək, nə inirik? Dedi, güya belə düzələcək. Düzələcək. Sonra sənə kimi aparacaq? Yaxşı bir həkimə göstərəcəm səni. Uşağın zadında oldu bəlkə. Valla, hər işdə bir xeyir var. Sən səsini çıxartma. Davudla özüm danışacaq. Tələsmə, ay kişi. Yaxşı-yaxşı çeynə, sonra mədən ağrıyar. Aa, kişini elə bir qovurlar, hara tələsirsən? Davud gəlib qapıda da gözləyir. Gözləsin də, onun işinin adı nədir, qoy gözləsin orada. Sabahınız xeyir. Mən çıxım, biraz hava alım. Yenə bir dədəsinin evdi. Çobak qızı. Sən Lalə gələdiyinə ki, gedəndə Vaqifi də aparsınlar, uşağa 25 alsınlar. Keçən həftə almışıq da hər şey var uşaq. Yəni, var laf yaxşı. Vaqif, bir söz soruşum səndən. Olur. Bu, sənin sürücün var ha, Davud'u deyirəm də. Sən ondan razısan. Hə, nədir ki? Hə. Deyirəm elə, baxanda sən həmişə Cabirlə gedib gəlirsən. Bəlkə heç yaratmırsan bu Davud. Ya, lap yaxşı sürücüdür. Mən onu hərdən işdə alıcan ora bura göndərirəm. Onda Cabirlə gəlirəm də. Neyni, neyni. Tək sən razı olasan. Salam. Salam, sabahın xeyir. Ləman, hə?
Sabahın xeyir, hə, Ləman. Dün elə danışdın ki, peşman oldum sənə zəng eləməyimə. Burada deyəsən özür istəməliyəm, əsəbiydim biraz. Deyəsən, sən kimsə möhkəm əsəbləşdirmişdi. İndi əsəbi deyilsən, Davud. Niyə o əsəbi deyirəm, adımı oradan bilirsən. Bilirəm də. Ümid edirəm, bir də zəng eləyəndə elə əsəbi olmayacaqsan. Bilmək olmaz, ola bilər elə əsəbi olun. Gəl onda test eləyək. Mən sənə zəng eləyim, sən nə vaxt əsəbi olmasan, bir kofi içərik. Kofidən zəhləməyidir, amma çay olar. Olsun çay. Danışdıq onda. Birdən əsəbi oldum. Onda bir də zəng eləyərəm, bir də. Bu nədir sənə belə maraqlı olan? Mən? Yox, sadəcə sən əsəbi olmadığın vaxt bilmək istəyirəm, var yəni elə bir gün. Məsələn, indi? Yox, mən telefonla zəng eləyib yoxlamaq istəyirəm. Yaxşı danışdıq. Zəngi gözləyəcəm səbirsizliyini. Yaxşı. Mən içəri gedim, Vaqif müəllim görməmiş. Sağ ol. Ha, yenə soruşmadın, bu kimdir bu? Qonumdur, kimdir? Fikirdən öləcəm, ya Allah xeyr olsun öləcəm. Sabah xeyir, Ana. Ana, nə olub? Hə? Nə olub sənə, qorxutma da məni. Ay, Gülsar. Hə. Gecə çox qarışıq yox görmüşəm. Nə görmüm sən? Kimi görmüsün? Görürəm ki, qardaşın Aydın deyir ki, güya Şamili Tural öldürüb. Yaxşı yemək yeməliyə. Gəlir çörək arası nəsə qoyaydım ona. Yemişdi, yiyərdi. Zalim yeməyin içinə gedir də. Çörəyə nə inir? Həm, amma nə olsun, nə yeməyin içinə gedir? O utancaqdır. Acından ölsə də qeyb gəndir. Əri, alim utancaqdır, abırıdır. Adam arasında yemək yemir. Əri. Əli salırsan məni. Əlinir sağırım. Alim gəlmirdi evə, zorla gətirdik, biz gətirdik, özü gəlmirdi. Aburrudu. Vır başıma, vır, tak qataraq, vır, vır. Ayma, Davuddan xəbər çıxmadı, hə? Hara gəlsin? Amma bugün işə getməliydim axı mən, daha gün orta oldu, Davuddan hələ bir xəbər yoxdur. Elə bil, həvəsi ürəyində qalan oxşayırsan. Sən də nəsə sevinən oxşayırsan, hə? Yaxşı da qırmayın bir-birinizi. Get paltalavı dəyişkinə. Çətin sən bugün gedəsən. Niyə çətin ki? Nə olub? Nəsə dedi? Dedi gəlməsin işə. İcazə vermir işləməyəm, hə? Davud görmüşəm mən. İşləndi getdi evdən. Dinə hava ilə gələcək hələ bilmirəm. Bəlkə iş Davud ümumiyyətli icazə verməni sənin işə getməyə. Səndən nəsə soruşdum mən? Gülşən də zalım qız zalım. Vacib idi hər şeyi bugünə saxlayasan. Mənim bəxtimdən də bəxt mənim bəxtimdir. Əbiyyət qızım, Davud çətin daha bugün evə gələ. Evə gəlsə daha heç istədiyini soruşacağım mən ondan. Qaldı başqa günə. Geç onun portalı alın. Bu keçdi. Osbestdir də. Lizzet. Qurt içərdən yirək səni. Lizzet edin, lizzet edin. Cəm olur. Dur, dur, dana. Az, durmayacağım. Dur dedim sana. Yatmaq istəyirəm, gözümə yuxu getmir. Anana istəyirəm mən. Az, heç nə olmayacağım sana. Bəs, nə qədər yiyirsən sən?
Babamın zanı el eləmə durum, səni özüm kravatdan yeri atım, deyirəm, dur yeri getim, anana sal gedim. Az, başa sümsən, deyirəm, almayacağım. Az, sən dərman daşsan, hər şeyi öldürsən. Nəyə başım çıxmırsan, anı olub, ha? Dünəndən bütün gecəni quyruğu yağmış, sanki o tərəfə gidirsən, bu tərəfə gidirsən, o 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 tərəfə gidirsən, ola bilsin. Demirəm yer olacaq. Ola bilərdi ana. Birdən mən kökələrəm. Ey bəcərləşərəm. Hər şey ola bilər. Hə. Nə badə ki, özünə başqa durnaşqa taparsan. Babamın canı. İki gözünü bir dəyişikdən çıxarma. Az, tovağını gitilirsən, az. Az, dəlisən. Az, sənin kimi dənə durnaşq olsa eləmə. Bütün dünya iqtisadiyyəsi çökər, az. Az, sən yemək çatdırma oğlar. Dur, dana, yericin. Ama sen zerlisin, iyi zerli. Tova zerlisin, tova zerlisin. Zerli, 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 zerli. Yatma beni, ayaktan yatma. Yer git bana. Ana, yuhuda gördüm sen de yük. Ha? Yuhuda gördün ki Aydın sana dedi, ha? He, Ayvalı. Öyle bir hayattaki kimi rüyalıydı. Ayana, çox fikirləşirsən də. O dəfə də Şamilə yuxuda görmüşdüm. Gəldim, gördüm ki, halva qovurursan. Bir də ki, Tural hara, Şamil hara? Sən niyə belə yuxular görürsən, mən bilmirəm. Valla, çox qəribə yuxu idi, ay bala. Görürəm ki, Aydın elə eyni paltardaydı. Tural da, sən də onun yanındaydın. Ayana, yuxudur da. Niye fikir verirsen böyle şeye? Adam bir de görsen yuxuda görür ki ölüb. O həqiqətdir, yox. Bir de sen bu yuxunu hiç kimə danışma. Yaxşı, hiç kəsin yanında danışma bu yuxunu. Ha, sen mənə tənbih edirsən. Kimə danışacağım ki yuxunu? Bunu yaxşı gedib elə suya danışa. Deyirlər ki, pis yuxunu yox, suya danışa. Danış, suya danış, ama asla danış, hiç kimə eşitməsin. Yaxşı, sakit-sakit danış. Şükür sənə, ay Allah, şükür. Elə bilir yuxu görüb. Mən də dedim, hər şeyi bildi, evim yıxıldı. Amma belə boş bıraxmaq olmaz. Bir şey eləmək lazımdır. Şimdi yığdım her şeyi. Çıxım gedim ki sence. Bunlar oyanmasın. Nenem oyanıp. Şimdi danışırım onunla. Sence ne dedi? Sakit ol Tura. Deyir ki. Heh. Arvanın ağlı gedir. Deyir yuxuda gördüm ki Aydın Tural'a deyir ki Şamil'i sen öldürmüşsün.